Mənə su vermirlər. Hazır kanalımız gəlib basqının göstərişi ilə suvarma idarəsinin müdürü gəlib turbalarımı çıxardıb, fəndəklərimi yayıb. İndi ələdim kəsilib. Mən vadavozla axıl sahəmi suluyuram. Kanalımıza müraciət edən Zərdab rayon sakini Nəriman Süleymanov bildirir ki, onun ailəsinin pay torpaqlarını əkib becərmək istəsələr də sahəsini suvarmaq üçün su yoxdur. Şikayətçi iddia edir ki, rayon üzrə başçısı Mərdan Camalovun göstərişi ilə aidiyyatı qurumlar onun su xətlərini çıxarıb və su xəndəklərini dağıdıb. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Ailəmə məxsus olan 2 hektar pay torpağımda kilosu 70 qəpiyə buğda alıb əymişəm. Mənə su vermirlər. Hazır kanalımız gəlib basqının göstərişi ilə suvarma idarəsinin müdürü gəlib turbalarımı çıxardıb, fəndəklərimi yayıb. İndi ələdim kəsilib. Mən vadavozla taxıl sahəmi suluyuram. Dəfələrlə müraciət etmişəm. Heç kim mənim müraciətimə məhəl qoymur. 20 nəfər ailə üzvlərim bu sahəyə baxır. Cənab prezident, elə olarmı? Zərrəb rayonunda məmur öz başlanığı baş alıb gedir. Mən sahəmi belə suvarım. 21-ci əsildə sahəmi mən vadavozla suluyuram. Ay yolla, prezident, bizim işlərimizi sizə, telqramalarımızı, məhsuslarımızı sizə çatdırmırlar. Mən xaik edəm o dəmir yumruğu Zərrəb məmurlarında başına yendirəsən ki, bizə imkan versin, terbinləri istifadə edək, taxılımızı əkmişik, suvarmağa imkan vermirlər. Mən ələdim kəsilib, vadavozla suluyorum. Ay yoldaş prezident, belə olarmı? Mən bütün fermerlərdə xahiş edirəm. Mən dəstək olsunlar. Vadavozla mən buğda suluyorum. Xəstə adamam, 66 yaşım var. Kanal 13 olaraq Zərdab rayon Çallı kənd bələdiyyəsi ilə əlaqə saxladıq və oradan bildirildi ki, Nəriman Süleymanov kənd sakinlərinin istifadəsində olan örüş sahəsini qanunsuz olaraq taxıl əkib və həmin əraziyə su xətləri çəkib. Məsələdən aidiyyatı qurum xəbər tutan kimi həmin çəkilmiş qeyri-qanuni xətt ləğv edilib. Çallı kənd sakini Süleymanov Nəriman İnayət oğlunun Çallı kənd ərazisində 3 hektar 91 sot pay torpaq sahəsi olmuşdur. Həmin torpaq sahəsinin 1 hektar 71 sotu 3-cü kateqoriyalı, 2 hektar 20 sotu isə 4-cü kateqoriyalı torpaq sahəsi olmuşdur. Süleymanov Nəriman İnayətoğlu 2 hektar 20 sot pay torpaq sahəsini 2017-ci ildə Tovuz rayon Üniversitesi kənd sakini Aslanov Namiq Nərmanoğluna notarial qaydada satmışdır. 3-cü kateqoriyalı 1 hektar 71 sot pay torpaq sahəsi isə hal-hazırda özünün istifadəsindədir. Buna baxmayaraq Süleymanov Nəriman 18 dekabr 2021-ci tarixdə özbaşına olaraq kənd sakinlərinin istifadəsində olan 2,5 hektara qədər örüş sahəsini gecə saatlarında özbaşına olaraq şumlayaraq taxıl səp aparmışdır. Bu isə kənd sakinlərinin çox ciddi etirazına səbəb olmuşdur. Kənd sakinlərinin tələbi ilə Zərdab rayon Suvarma Sistemləri İdarəsi tərəfindən həmin sahəyə qeyri-qanuni çəkilmiş su turbası Qızlıq kanalı üzərindən çıxarılmışdır. Hal-hazırda Süleymanov Nəriman İnayətoğlunun qeyri-qanuni özbaşına əkdiyi örüş sahəsinin əkilməsinə hüquqi qiymət verilməsi üçün bələdiyyə tərəfindən Zərdab rayon polis şöbəsinə 30 dekabr 2021-ci tarixdə müraciət olunmuşdur.